Selamun aleyküm güzel hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri. Necəsiniz? Kofi içmişken elə sual edən hanımların da sualına cevap vermek istəyirəm. Hanımlar yazılır mənə şəxsiyə ki, bəs bu kofini necə içək? Bu kofi doğrudan maraqlıdır. Hanımlar, bəli, mən də bildiyim qədər, yəni məlumatım olduğu qədər arıqlatmaq üçündür bu kofi. Tək arıqlatmaq üçün deyil. Yəni bir çox belə deyək də faydaları var. Mən arıqlatmaq üçün içmirəm. Çünki mənim səhhətimdə bir çox problemlərim var. Mən pəhriz saxlaya bilmirəm. Ona görə də mən sadəcə ürəyim istədiyi zaman kofi içirəm. Hər zaman qeyd edirəm mən çayı çox sevirəm. Kofini də yəni ara sıra içirəm. Ancaq arıqlamaq üçün istifadə edən xanımlar gündə 2 dəfə ac qarına, yəni yeməkdən 1 saat, ən az 1 saat əvvəl, yəni bu kofi içilməlidir. Bu cür xanımlar. Siz nə inirsiniz, necəsiz? İnternetimdə gözəl xanımlar problem olduğu üçün bir neçə gündür videolar paylaşa bilmirəm. Bu cür açırıq. Onu da qeyd edim ki, xanımlar, bu şəkərsiz içilməlidir. Heç bir şəkər falan içərisinə əlavə olunmamalıdır. Ancaq mən yenə də deyirəm, arıqlamaq üçün içmədiyim üçün mən şəkərsiz içə bilmirəm. Ümumiyyətlə, şəkərsiz içə bilmirəm. Bəzi insanlar şokoladla içir kofeini, mən elə də içə bilmirəm, mən ancaq şəkərlə. İki belə qaşıq əlavə edirəm. Bol şəkər içirəm mən. Sizlər necə içirsiniz, xanımlar? Bu arada gözəl xanımlar, hər videomda qeyd edəcəm. Hansı xanımlar ki istəyir, onlara mən sifariş edə bilərəm. Hansı xanımlar ki yoldaşlar icazə vermir qeydiyyatdan keçməyə, mən onlar üçün də sifariş verə bilərəm. Artıq 5 izləyicim üçün sifariş etmişəm, gözəl xanımlar. Artıq 5 izləyicim üçün sifariş etmişəm. Bugün də bir izləyicim var. İndi balam işə gedəndə balaca balam yol üstü verəcək xanıma. Xanım aşağı da olur. Dedi ki, bəs yoldaşım burada deyil, özünüz üçün sifariş edəndə mənim üçün də edin, gəlib sizdən götürərəm. Mən də dedim, eyb yox, balaca oğlumla xahiş etdim. Dünən işə gedəndə elə oradan keçir, getdi, aldı, götürdü sifarişi. Axşam gəlir də mən balam işdən. İndi gün orta işə gedəndə elə xanım bizə yaxın olur, atasının mağazası var, elə oradan keçir mənim oğlum, oradan verəcək. İndi sizə göstərəcəm xanımın sifarişini. Hətta Şirvana xanımlar, Şirvan rayonuna belə sifariş etmişəm, kargo etmişəm. Bir tək kofi xanım istəyib, xanıma sifariş etdim. Əslində, deməli, mən katalog qiymətinə deyil, özümə sifariş etdiyim qiyməti edirəm onlar üçün. Çünki mən buranın əməkdaşıyam, mən buranın qeydiyyatdan keçmiş əməkdaşıyam. Ona görə bizə 23 bəzi məhsullar 30% indirimlə verilir. Xanıma dedim ki, bəs elə bu katalog qiymətini gəlib sizə çatacaq. Çünki 3.90 qəpik kargodur. Başqa istəyirsiniz məhsullar da götürün ki, sizə kargo, belə deyək də, ücrətsiz, yəni pulsuz gəlsin. Xanım dedi, yox, imkanım yoxdur, elə bir tək kofi istəyirəm. Yəni kofini istədi, bir də kargo qiyməti, yenə də kofinin öz qiymətindən ucuz gəldi başa. Kofinin öz qiyməti xanımlar 18 manat səhv etmələmizə neçəsə qəpikdir. Ancaq mən sifariş edirəm 13 manat 90 qəpiyə özümə etdiyim qiymətə. Bu da çaydır, bunu da xanıma sifariş etdim. Bu da səhv etmələmizə 15 manat neçəsə qəpikdir. 12 manat 70 qəpiyə sifariş etdim xanıma. Belə. Təbii ki, oğlumun adına sifariş etdim. Çünki mən gedib götürə bilməyəcəkdim. Oğlumun öz adını etdim. Balam götürdü. İndi gedəndə işə yoldan verəcək. 26 manat 60 qəpiklik, 12 manat 70 qəpik çaydır xanımlar. İçərisində, bu da arıqlamaq üçün, içərisində 60 paketdir.
Kofe isə 13 manat 90 qəpikdir. Onun da içərisində 60 paketdir. Hər ikisi 60 paketdir. 26 manat 60 qəpik edir. Ya xanım kargo ilə etməli idi. Xanımlar 3 manat 90 qəpikdə əlavə verməli idi. Evinə qədər gedəcəkdi, ünvanına qədər. Ya da ki, özü gedib. Dedi, yoldaşım burada deyil. Gedib qara-qara evdən götürər ofisdən. İndi mən demək bir oğluma xahiş edərəm, gətirər balaca balam. Xanımlar, keçən videolarımda gördünüz, bu mənim kofemdir. Hansı ki, özüm sifariş etmişdim. Bu da mənim bitki çayımdır. Çünki mən də bu çaydan sifariş etmişdim, bu kofedan sifariş etmişdim. Yəni, biz arıqlamaq üçün içməyik. Səhərlər uşaqlar işə gedəndə hərəsi bir paket içir. Mən artıq üçüncü paket içirəm. Maşınada olan xanımlar, sizlər də istəsəniz... Da yaxından göstərim sizlərə. Göstərərəm sizlərə. Yəni, sizlər də sifariş etmək istəsəniz, mənə şəxsiyə yazın. İstədiyiniz məhsulu ambar qiymətinə, yəni sizə, katol qiymətinə yox, ambar qiymətinə sizlərə sifariş edə bilərəm. İndi bilirəm, xanımlar deyəcəklər, yenə çox danışdınız. Gözəl xanımlar, indi oturacaq, biraz sizlərlə söhbət edəcəm. Hər zaman, məsəl üçün, xanımlar var, yazırlar ki, Cashflow Home Life-a başlamasaydınız, videolarınızı sevirdik. Gözəl xanımlar, videolar, yəni faydalı videolar mənə görə. Təkcə hər hansı bir yeməyi bişirmək, hər hansı bir şirniyyatı bişirmək, hər hansı bir qışlı hazırlamaq, hər hansı bir təmizlik etmək deyil ki. Məsəl üçün, mən bu başladığım iş haqqında sizlərə danışsam, sizləri bilgiləndirsəm, bu da faydalıdır. Burada qazanc var. Evdə xanımlar buradan qazanc əldə edə bilərlər. Bu da faydalıdır da. Bu da yəni faydalı yönlərdən biridir. Məsəl üçün, xanımlar var, çəkilər atmaq istəyirlər, cavan gənc xanımlardırlar, çəkili xanımlar olmaq istəmirlər, kilo xanım olmaq istəmirlər. Yəni, kof haqqında onlara məlumat verirəm, çay haqqında onlara məlumat verirəm ki, ac qarını içməlisiniz, heç olmasa yeməkdən bir saat əvvəl gündə içirək içməlisiniz. Yəni, bunlar da faydalıdır, gözəl xanımlar faydalı deyər ki, mütləq nəsə bişirmək, nəsə hazırlamaq nəzərdə tutulmur ki, bu cür, mən belə başa düşürəm. Bu gün elə sizlərlə söhbət edəcəm. İndi balamı işə yola salım, sonra atacam, biraz sizlərlə söhbət edəcəm. Xanımlar, görürsünüz, ürün adı, yəni məhsulların adı. Burada yazılıb da bitki çayı 60 poşet, sonra guarana, kafe 30 adet, 1-60 qram, 30 ədəddə içərisində, 60 deyirəm. Deməli, görürsünüz, qiymətlər də yazılıb. 12.70 çaydır. 13.90 da, deməli, kofenin qiymətidir. Toplam 26 manat 60 qəpik. 26 manat 60 qəpik. Sizlər də bu cür, yəni, indirilmiş qiymətlər istəsəniz, mənə şəxsiyə yazın, sizlər üçün edim. Yəni, xanımlar var ki, istəyirlər də, yəni sifariş etmək istəyirlər hər hansı bir məhsulu, qiyməti baha olduğu üçün edə bilmirlər. Mən sizlər üçün edərəm, gözəl xanımlar. Gözəl xanımlar, mən eynəyimi də hazırladığım bu qarışımla silirəm. Kanalımda var, ümumiyyətlə, eynəyimi necə yuram, hansı qarışımla silirəm, elə bir videomda var. Orada ancaq ax sirkə, araf sabunu və suyun qarışımından istifadə edirdim. Ancaq, yəni bu qarışımın içərisində, bilirsiniz də, təmizlik etdiyim qarışımın içərisində yumuş və ya hər hansı bir ətirləndiricidən də istifadə edirəm. Yəni, onunla eynəyimi də silirəm, təmiz bir bezlə. Təbii ki, tərtəmiz olur, gözəl xanımlar. Sizlər də sınayın. Sizlər eynəklərinizi necə təmiz saxlayırsınız, necə silirsiniz, nə ilə silirsiniz, hansı məhsulla silirsiniz. Yəni, bu haqda videom var. İstəsəniz, linkini də bu videonun altına yerləşdirərəm. Girib həmin videonu izləyərsiniz. Gün ərzində eynəyimizdə nələr yaranır, bizim görmə qabiliyyətimizə necə təsir edə bilər. Mikrofiberin bezi ilə silirəm, gözəl xanımlar, tərtəmiz. Nə qədər fərq edir sildiyimiz zaman. Belə gözəl xanımlar,
Hava çok istedi bugün, güneşli gündü. Özür istəyirəm. Güzel hanımlar, bugün cümə günüdür. Cüməniz mübarək olsun. Cümənin xeyri, bərəkəti hər birimizin üzərinə olsun. Hədisdə də buyurulur ki, günəşin doğduğu ən gözəl gün cümə günüdür. Bu günün hörmətinə, bu mübarək günün hörmətinə Allah Taala hər birimizə kömək olsun. Yolumuzu açıq etsin, işimizi avand etsin, bol-bol ruzili gün olsun hər birimiz üçün. Bu günün fəzlindən, xeyrindən inşallah ki, bizlərə də pay düşər, bizlər də bəhrələnmiş olarıq inşallah. Bilirsiniz ki, çoxlu itkilər verdiyi şəhidlərimiz oldu. Allah Taala onların hər birinə rəhmət etsin, ailələrinə can sağlığı versin, səbir versin, bol-bol səbir versin. Biz nə qədər də yəni onlara təskinlik verməyə çalışsaq da, o bir məsəl var, deyir, od düşdüyü yer yandırar. Yəni bu bir gerçəkdir. Hər kəsin öz doğması qədər kimsə yana bilməz. Amma inanın ki, onlar qədər olmasaq da, bizlər də yanırıq. İnanın ki, bütün günü əlimdə telefon, mən yəni onları izləyirdim, ağlayırdım. Hətta uşaqlar mənə belə də deyirlər ki, baxma, yəni mənim ürəyim xəstədir. Yəni, mən olmaz belə şeylərə baxmaq, ancaq mən baxıram. Sanki onlara baxdığım zaman elə bilirəm ki, bilmirəm, elə bilirəm onların dərdinə şərik olmuş oluram, elə bil özümü vicdanən rahat hiss edirəm, bilmirəm də belə hiss edirəm özümü. Yəni, Allah Taala onlara rəhmət etsin, məkanları cənnət olsun, şəhidlərin yeri zaten, məkanları zaten cənnətdir. Sadəcə bizlərə düşəndə Allah rəhmət etsin deməkdir. Ailələrinə bol-bol səbr arzu edirəm. Bu həyatın bir gerçəyidir, bu yəni danılmaz bir həqiqətdir ki, insan itki vermədən qazana bilməz. Bu bizim yəni gündəlik həyatımızda da budur, real həyatda da budur. Bu ümumiyyətlə deyir, ən böyük zəfərlər, ən böyük qələbələr böyük itkilərin ardından əldə olunur. Məsəl üçün, biz şəhidləri verməsək, biz qələbə qazana bilmərik. Bu gündəlik həyatımızda da elədir. Çətinliklərlə rastlaşmasaq, eyniş yoxuş həyatımızda olmasa, o pis niyyətli insanlar qarşımıza çıxmasa, biz onlara sinə gərə bilməsək, biz heç zaman qazana bilmərik. Qazanmağımız üçün mütləq ki, itirməyimiz, yəni bu bir vacibdir də belə deyək, itirməsək qazana bilmərik. İtirməsək qazandıqlarımızın qədrini bilmərik. Bir daha şəhidlərimizə rəhmət diləyirəm. Ailələrinə səbir diləyirəm. Bugün elə sadəcə gözəl xanımlar sizlərlə söhbət etmək istədim. Əslində videolarım var, bilmirəm, internetdə problem var, yüklənmir. Ona görə dedim, belə söhbətdə video edim, elə cümə günü ikən. Elə imumi söhbət edim, sizlərlə paylaşım. Allah Taala hər birimizə kömək olsun. Allah Taala hər zaman düzdür, dua edirik ki, yaxşı insanlarla bizi qarşılaşdırsın. Bu bir dua olaraq edirik. Ancaq bu bir danılmaz həqiqətdir ki, yəni pis insanlar olmalıdır ki, yaxşıların qədri bilinsin. Çətinliklər mütləq olmalıdır ki, biz möhkəmlənək. Həyat bizi döydükcə, çətinliklər bizim qarşımıza çıxdıqca, o çətinliklər, sıxıntılar insanı bərkidir, insanı gücləndirir. O pis insanlara bəzən həyatımızda qarşımıza çıxan insanlara, o pis insanlara biz, pis niyyətli insanlara biz təşəkkür etməyə də borçlu bilirəm özümü, şəxsən mən. Çünki ətrafımızda olan insanlar, istər qohum, istər qonşu, məsələdə belə deyərik, istər də kim olur olsun, istər iş yoldaşlarımız, istər hər harda bir rastlaşdığımız insanlar, onların da pislikləri üçün arada onlara da təşəkkür etmək lazımdır. Çünki o insanlar bizi kömək edir, istəmədən də olsa bizə yaxşılıq edirlər. Yəni biz həyatda ayaqlarımız üzərində durmağı bacarırıq. Ayağımızı, necə deyərlər, yerə bərk basmağı öyrənirik. Çünki bilirik ki, yıxılsaq bizi kimsə əl verib qaldırmayacaq. Kimsə əl verib bizi qaldırmayacaq. O necə deyərlər, deyir, hər bir zillətin içində bir izzət də var. Zillət nədir, gözəl xanımlar? Çəkdiyimiz sıxıntılar, əzablar, əziyyətlər, düşdüyümüz o çöküşlər, enişlər. Bu bir zillətdir. Zillətin içində bir izzət də var o mənadadır ki, yəni o düşdüyümüz enişlərdən yüksəlişimizdir. Mütləq ki, hər bir çətinliyin arxasından bir asanlıq gəlir, yəni bu mənadadır. İnsan düşdüyü kimi qalxmağı da öyrənir. Sadəcə qalxdıqca yerməyi öyrənirik, yıxıldıqca qalxmağı öyrənirik, qalxdıqca yerməyi öyrənirik. Ancaq bir şeyi unutmayaq ki,
necə deyərlər, özümüzü salmayaq. Özümüzü saldığımız zaman, yəni o bizə rast gələn o acılara təslim olduğumuz zaman, o çətinliklərə, pis insanların bizə etdiyi nankorluqlara təslim olduğumuz zaman, inanın ki, yıxılar bizi özümüzdən başqa kimsə qaldıra bilməz. Ona görə də nə bəhanə özümüzü yıxılmağa qoyaq. Güclü olmağa çalışaq. Həm o necə deyərlər, düşmən nəyə görə sevinsin, düşməni sevindirməyə dəyməz. Həm də özümüz özümüzə motivasiya olaq ki, ayaqlarımız üzərində dayana bilək. Çünki bizim öhdəliyimizdə olan insanlar var hər birimizin. Bizim boynumuzda məsuliyyəti olan işlər var. O bir məsəl var, deyir, ayaqda durmağa taqətim yoxcan, həyatımı davam etməyə nədənlərim var, yəni məcburam. Yəni, bu hər birimiz üçün keçərlidir. Kimi valeyini düşünür, kimi övladlarını düşünür, kimi ailəsini düşünür. Hər birimizin məsuliyyət daşıdığı işlər var, insanlar var. Ona görə də bu həyatda çətinlik olmalıdır. İtirməsək qazana bilmərik. İtirdiyimiz zaman heç keyifsizlənməyək. Mütləq ki, onun arxasında Allah Taala bizə daha gözəl şeylər çıxaracaq qarşımıza. Daha, yəni, bizi sevindirəcək bir şeylər olacaq. Belə. Belə gözəl xanımlar, sizlər nə edirsiniz, nə inirsiniz? Yenə deyirəm, Allah Taala bizi yaxşı insanlarla rastlaşdırsın. Pis insanlara təslim olmuruq. Sadəcə olaraq pis insanlar, pis niyyətli insanlar enerjimizə düşürür. Mən şəxsən mən sizləri bilmirəm. Mən hər zaman da qeyd edirəm. Mənə gözəl rəy yazan insanlar çox təşəkkür edirəm. Əlbəttə ki, məni qürurlandırırsınız. Əlbəttə ki, məni ruhlandırırsınız. Amma inanın ki, o pis rəylər məni daha da ilhamlandırır, daha da gücləndirir və bu mənə bir daha sübut olunur ki, həyatda olan çətinliklər, o sıxıntılar, pis qarşımıza çıxan insanlar bizi gücləndirir. Sadəcə enerjimizi biraz düşürürlər. Bəzən gəlirlər, belə çox bir çirkin rəylər yazırlar, sonra da deyirlər ki, hər kəs sizi tərifləmək məcburiyyətində deyil ki. Kimsə kimisə tərifləmək məcburiyyətində deyil, sadəcə hər kəs öz içini kəlmələrə tökür. İndi biraz oradan-buradan danışacağım sizlər üçün. Bəzən xanımlar deyirlər ki, biraz videodan öncə də kofeni göstərdiyim zaman dedim xanımlar deyirlər ki, bəs faydalı, əvvəl faydalı paylaşımlar edirdiniz, indi yox. Güzəl xanımlar, mənə elə gəlir ki, faydalı söhbət də faydalı ola bilər. İşimlə bağlı danışıramsa, bu da faydalı ola bilər. Xanımlar, bu bir gerçəkdir. Mən yenə də deyirəm, inşallah mən yəni bir aydan artıq da komandamı açmışam, 4 dərəcəni açmışam. İnşallah bu ayın sonuna direktorluq dərəcəmi təsdiqləmək planımdadır. Amma olmaya da bilər. Yəni, olmasa mən ruhdan düşməyəcəm. Baxmayaraq ki, bu qədər enerji sərf edirəm, bu qədər əmək sərf edirəm. Ailəmdən, övladlarımdan, nəvəmdən zamanımı oğuruyuram. Bu işimə sərf edirəm də belə deyək. Yəni, bu qətiyyə mənə ruhdan salmaz, bu ay olmasın, gələn ay olsun. Yəni, bir mən tək özüm üçün burada çalışmıram ki, bütün komandam üçün çalışıram. Gözəl xanımlar, komandamda 100-dən artıq xanım var. Həmin xanımlar sizin kimi mənim izləyicim olan xanımlardır. Mənə inandılar, güvəndilər, gəldilər. Bir komandadayıq, bir qrupdayıq, hər gün yazışırıq, aldıqlarımızı bir-birimizdən paylaşırıq. Bir məhsul sifariş etdiyimiz zaman bir-birimizdən məsləhət alırıq ki, bu məhsul necədir, bu məhsulu almağa dəyərmi? Və yaxud da məsəl üçün, mənə hər hansı bir məsəl üçün xanım var mənə yazıb şəxsiyə ki, otağımın qapıları ağ qaplardır, uşaqlarım qələmlə yazıblar, onu heç bir şeyini apara bilmirəm. Əslində, mən həmin xanıma cavab verdim ki, mən ahşab təmizləyici almışam, yəni taxta materialından olan məhsulların təmizlənməsi. Ancaq heç istifadə etməmişəm. Nəyə görə, gözəl xanımlar? Çünki hələ zamanım yoxdur, təbii ki, evimdə təmizlik işləri gedir, qalmır. Sadəcə, görmüşsünüz də, məndə təmizlik məhsulları çoxdur. O köhnədən qalan təmizlik məhsullarından həm özüm, həm gəlinim istifadə edirik. O yeni sifariş etdiyim məhsulları, belə deyək də, rahat bir zamanı saxlayıram ki, mən rahat-rahat ilk şəhv olaraq istifadə etdiyim zaman video çəkim, elə birbaşa razı qalıb qalmamağımı mən sizlərdən gizlətmirəm. Elə çəkim sizlərə də göstərim, ona görə olardan hələ istifadə etmirəm. Həmin xanıma cavab verdim ki, mən axşam təmizləyici almışam, ancaq yenə də qrupda xanımlardan soruşaram. Çünki komandamdakı xanımlar sifariş götürən xanımlardır, belə deyək də qohum, qonşu, yəni onların sifarişlərini götürür, yəni burada məhsul sifariş edir. Yəni o cür xanımlar da var, o cür də yəni qazanc əldə edirlər. Qrupa yazdım, xanımlar bir çox təmizləyicilərin adlarını yazdı. Sizlər də gözəl xanımlar, hər hansı bir sizə məhsul lazımdırsa,
Qeydiyyatdan keçmədən mən sizə onu öz adıma sifariş edə bilərəm. Videonun yəni əvvəlində də gördünüz. Artıq balam aparıldı, verdi həmin xanımın qardaşına, mağazada. Yəni məhsul çatdı o xanıma. Şirvan rayonuna belə məhsul kargoyla sifariş etmişəm. Hələ çatmayıb. Sonra bir xanım sabunçu da yaşayırdı. Sifariş etdim, getdi Qaraqarevdən ofisdən özü götürdü. Sonra xanım dedi, bu həftə yenə sifarişlər edəcəm. Yəni sizlər də istəyən xanımlar evinizə katalog qiymətinə deyil, anbar qiymətinə, yəni mənim özümə sifariş etdiyim qiymətə məhsullar istəyirsinizsə, mənə şəxsiyə yazın, katalogu sizə yollayım. Siz katalogda baxın, yəni o qiymətlər önəmli deyil. Baxın, hansı məhsulu bəyənirsinizsə, onun şəklini mənə atın. Mən onun indirimli qiymətini sizə göndərim və inşallah sizlər üçün sifariş edim. Yenə qeyd edirəm, əslində bu işin qaydası budur ki, kimliyinə asılı olmayaraq istəyir, blogger ol, istəyir, hər hansı bir, yəni bu komandaya qoşulan bir xanım ol. Yəni bu işin qaydası budur ki, katalog qiymətinə satmaq. Yəni orada indirim bizim özümüzə aiddir. Biz orada işlədiyimiz üçün, orada aktiv olduğumuz üçün o indirim bizə məxsusdur. Ancaq biz, əgər siz istəyirsinizsə, katalog qiymətini əslində sizə sifariş etməliyik. Hamıya, yəni olan qiymətə. Çox üzr istəyirəm xanımlar. Sadəcə mən izləyicilərimə belə necə deyirlər, belə etmək istəyirəm. Yəni, ürəyim belə istəyir. Mən onları elə indirimli qiymətlə etmək istəyirəm. Qoy onlar da yararlansınlar. Yararlansınlar, bəyənsinlər, sonra başqa məhsullar sifariş etsinlər. Belə gözəl xanımlar. Biraz oradan, buradan danışacağım. Yəni, o xanımlara demək istəyirəm ki, deyirlər, əvvəlki videolarınız yaxşıdır. Xanımlar elə bu da yaxşıdır da. Gözəl-gözəl məhsullar var. Cavan gənc xanımlarsız, kosmetik məhsullar var. Hansını istəsəniz, mən sizə sifariş edərəm. Məsəl üçün, qida məhsulları var. Çay, kofi, bitki çayları, xeyirli çaylardır. Arıqlamağa qarşı var. Ümumiyyətlə, xeyirlidir bitki çayları. Yəni, bunlar var. Təmizlik məhsulları var. Hər bir şey var, gözəl xanımlar. Həm keyfiyyətli, həm təbii tərkibli, yəni bunlar hamısı faydalıdır, burada nə var? Zatən, yəni, söhbət ediriksə, mütləq ki, burada faydalı bir tərəflər, yönlər var. Məsələn, xanımlar var, elə videolarımın rəy bölməsində yazırlar ki, Natvan xanım, biz filan təmizliyə etmək istəyirik, hansı məhsulu məsləhət görürsünüz, mənə yaxsı təmizləyici lazımdır, hansı məhsulu məsləhət görürsünüz. Elə həmin şeylərdə də xanımlar var ki, məsəl üçün, bilmirlər, istəmirlər birdən-birə gedib tanımadığı məhsulu alsınlar və həmin məhsulu bəyənməsinlər, belə deyək də, həmin pulları heçə geçsin. Elə bu da faydalıdır da, yəni mən birbaşa xanımları məsləhət görürəm ki, bu məhsul yaxşıdır, onlara sifariş edirlər. Belə gözəl xanımlar, onu demək istəyirəm ki, yəni bu ay xanımlar az da olsa, əslində bu işdə maaşa çıxmaq turkaz dərəcəsindən sonra, yəni onu nəzərdə tuturub, turkaz dərəcəsi olduqdan sonra, yəni direktorluq dərəcəsini təsdiqləyirik, yəni maaşa çıxmaq onu hesab edirik, əsas maaşa çıxmaq. Elə buradan da birbaşa sizə yəni deyə bilərəm, deməli, direktorluq dərəcəsi, turkaz dərəcəsi gözəl xanımlar 500 manatdan başlayır. O baxır bizim yığdığımız ballara 570 və 600 manatın üzərində olurmuş. Ona qədər də bizdə az da olsa, yəni belə deyək də maaş alırıq. Amma əsas maaş turkaz dərəcəsindən başlayır və kartımıza belə deyək oturur. Ancaq bu ayda, yəni keçən aydan qoşulan xanımlar bu ay az da olsa müəyyən qədər yəni gəlir deyək də buna maaş deməyək gəlir əldə etdilər. Yəni, mən də əldə etdim, keçən ay sizlərə demişdim. Bu ayda artıq 6-un dərəcəsini açmışam, 4-cü dərəcəni açmışam. 6-un dərəcəsi də, səhv etmirəmsə, 110-150 manat, yoxsa 110-170 manatdır. İnşallah bu maaşı gələn ay alacam. Belə, ya da ki, turkaz dərəcəsini aça bilsəm, əgər bu ayın sonuna qədər, yəni, turkazın maaşını alacam. Yəni, bu işdə qazancı var, gözəl xanımlar. Mən burada heç kimi tanımıram. Sadəcə 3 oğlumu, bir də gəlinim. Onları yazmışam. Qalan hamısı mənim izləyicilərimdir. İnşallah sabah ola bilsin. Gedib izləyicilərimlə, yəni komandamda olan xanımlarla görüşdüm. Sabah ofisdə, saat 4-də görüşümüz var bizim. Orada bizə təlimlər keçiriləcək. Brilliant direktorumuz gələcək, bizə təlimlər keçəcək işlə bağlı. Yəni, mənim komandamda olan xanımlar elə mənim izləyicilərimdilər hamısı. Ola bilsin ki, 90% gedməyi düşünürəm. Heç bir, yəni, bir maniə olmasa, yəni, gedəcəm, izləyicilərimlə görüşəcəm.
Əgər gedə bilsəm, görüşə bilsəm, inşallah çəkib video halında sizlərlə də paylaşacağım ki, həmin xanımlar da mənim izləyicilərimdir. Onların ürək sözlərini inşallah alaram. Onlar da, yəni, akit dərəcəsini açan xanımlardır. Onlar da, hətta safir dərəcəsini açan xanım da var. Sadəcə onları hələ aktivliyini etməyib, məhsul sifarişini etməyib. Edən kimi, yəni, safirin, belə deyək də, balını yığıb, 6000-i keçib. Safir dərəcəsi, akif dərəcəsi, inci dərəcəsini açan xanımlar var. Müəyyən qədər az da olsa, onlar da gəlir, əldə edirlər. Hər birimiz onsuz da addım-addım gedirik də, gözəl xanımlar. Sizlərin də hər birini dəvət edirəm, qorxmayın. Bəzən xanımlar yazırlar ki, cəsarət edə bilmirik, gözəl xanımlar burada. Cəsarət etməyəcək heç bir şey yoxdur. Bütün işləri sizin əvəzinizdən mən edirəm. Bütün qeydiyyatları edirəm, bütün sifarişləri edirəm, bütün kargoları edirəm. Hər bir şeydə sizə kömək edirəm. Təbii ki, mənim bilmədiyim bir şeylər də olandı. Mən də öz direktorumdan öyrənirəm. Burada iş nədən ibarətdir? Öyrənək və öyrədək. Məndən yuxarıda olan öyrədirsəm, mən də sizlərə öyrətmək məcburiyyətindəyəm, irəli getmək istəyirəmsə. Hər zamanda sizə dəstəyəm, dəvətliləri mən gətirirəm. Sizlərdən sadəcə ayda 35 manatlıq məhsul sifarişi tələb olunur. Düzdür, elə xanımlar var ki, deyir, onu da edə bilmirik. Hətta mən o xanımları da dəvət edirəm ki, gəlin, yəni əvvəldən, deyirəm ki, gəlin, qeydiyyatdan keçin, qrupa qoşulun, tamamən başqa, yəni, abu-hava görəcəksiniz. Xanımlar necə sifarişlər edir, hər şey sifariş etdikcə qrup atır sifariş etdiyi məhsulları, insanda motivasiya yaranır və bəs o xanımlar necə edir? O xanımlar da qonşularında, qohumlarında, məsəl üçün, hamımızda WhatsApp var, şükür Allaha, kataloqda olan məhsulları WhatsAppında paylaşır. Yəni, əslində bu şirkətdə bu məcburiyyət yoxdur, satış məcburiyyəti yoxdur. Biz özümüz bunu edirik sizə kömək məqsədi ilə ki, məhsulları, məsələn, WhatsAppınızda paylaşarsınız, qonşunuz görər, qohumunuz görər, biri sat krem istəyər sizdən, biri, nə bilim, sat şampunu istəyər, biri qap şampunu istəyər, biri hər hansı bir təmizlik məhsulunu istəyər, biri, nə bilim, kosmetik bir vasitə, nəmləndirici kremlər var, nə bilim, serumlar var, toniklər var, deməm, o qədər də onlardan anlaşım yoxdur. Kimsə nəsə istəyəcək, maşallah, bu dəqiqə mən görürəm ki, sifarişlərin çoxu kosmetik vasitələrdir. Çünki gənc xanımlar... Yəni, önəm verirlər onlara, birinci, çox sifarişlərə baxırım, xanımların etdiyi sifarişlərə kosmetik vasitələrdir. Təbii ki, kimin marağı, hansız yönədir, onları edir. Yəni, bunlardan bir, iki, üç insan sizdən istəyəndə artıq siz öz sifarişinizi etmiş olursunuz. Yəni, Allah-Tala hər bir kəsə yol açır. Ay ərzində istədiyiniz gün sifarişinizi edə bilərsiniz. Məsəl üçün, yenə də deyirəm, WhatsApp-da paylaşdınız, çünki bu məhsullar başqa bir yerdə satılmır, gözəl xanımlar. Bu məhsullar ancaq qeydiyyatda olan insanlar özlərinə sifariş edə bilir və yaxud da hər hansı bir, məsəl üçün, xanım qeydiyyatda olan bir xanımdan alır bunu. Məsəl üçün, xanımlar katol qiymətinə də satırlar, oradan da nə qazanc əldə edirlər. Şəxsə, mən katol qiymətini etmirəm, indirimli qiymət edirəm. Özüm götürdüyüm qiymət edirəm. İndi kim necə istəyir də? O cür, yəni, həm oradan qazanc əldə edəcəksiniz, həm də 2-3 qonşuya, hərəsi bir məhsul istəyəndə, siz onları sifariş edəndə, təbii ki, pulunu onlar verəcəkdə, artıq siz 35 manatlıq məhsulunuzu sifariş etmiş olursunuz. Heç özünüzə gərək yoxdur. İmkanınız yoxdursa, heç özünüz sifariş etməyin. Beləliklə də, deməli, komandada, şirkətdə aktivliyinizi etmiş olursunuz. İnşallah növbət aya keçmiş olursunuz. Və belə-belə də sizin altınızda yazılan, sizin adınızdan sonra yazılan xanımların vurduğu ballar həm onlara, həm sizə sayıldığı üçün siz qalxırsınız, birinci dərəcə açırsınız, ikinci dərəcə açırsınız, az-az da olsa, yəni gəlir əldə etməyə başlayırsınız gözəl xanımlar. Ona görə də hər birinizi komandama dəvət edirəm. Belə çox işimdən danışmayım, xanımları sıxmayım, biraz oradan buradan danışım, xanımlar burada, xanımlar üstümə gəldiyi kimi, biraz öncə də qeyd etdim, TikTokda da üstümə gəlirlər, bişirdiyim unu halvasına daha nə tənqidlər etdilər. Bunlar anlamırlar ki, tənqid yenə təşrif o zaman olunur ki, mən özümü çox bilmiş kimi göstərəndə, mən deyəndə ki, elə orijinal budur, o zaman insana tənqid gələr ki, bu belə deyil axı, irad gələr ki, bu elə deyil axı. Mən orada da qeyd edirəm ki, istəyinizə bağlıdır. Necə istəyirsiniz? İstəyirsiniz qızardın, istəyirsiniz biraz ağı götürün. Xanımlar orada mənə yazıblar ki, bəs, hətta burada da yazıblar mənə, şorts videoda səhv etmirəmsə, yazıblar ki, heç o qovrulmadı, çiğ qaldı. Ay xanımlar, yəni mənim də özümə görə ağlım var, bəyən birinci dəfə mən halva bişirirəm. 30 dəqiqə 2 stəkan unu mən qovurdum. Bəs bunu mən 1 saat qovurum, 2 stəkan unu.
Yəni artıq qızarmağa doğru gedəndə mən onu qızartmıram. Onun yeyib bütün evi götürür. Mən belə sevirəm. Siz biraz da qızardın. Çoxu yazdı ki, o quyumağa oxşuyor. Mən bilmirəm. O xanımlara da yazdım ki, siz başqa planetdən mi gəlmişsiniz? Ya necə? Axı, una çalvası deyilən bir şey var. Buna un halvası deyirik. Hətta biz tərəfdə gözəl xanımla buna tər halva deyirik. Bilmirəm də o nəyə görə. Rəhmətli anam da hər zaman deyərdi tər halva. Axı, quyumaq belə olmur. Axı, quyumağı qızardırıq. Bu qızarmadı. Bu qızarmadı deyə bu quymaq olur. Ona qalsız bu quymaq da deyil. Axı quymağı qızardırıq, altını quymağın qızardırıq, belə qazmaqlı edirik. Buna un halvası deyilir. Yəni umac olmadığı üçün un halvası deyilir. Mən sevirəm, sevdiyim üçün də bunu edirəm. Mütləq elə kimisə xoşuna gəlsin deyə mən umac edə bilmərəm. Kanalımda umac halva da var. Rəhmətli yoldaşım üçün umac halva etmişəm, paylaşmışam. İnşallah növbəti günlərdə edərəm. Növbəti günlərdə edərəm. Ancaq mən bunu sevirəm də, umac halvanı sevmirəm. Axı, bunu mən özüm üçün edirəm. Mən ona görə sevdiyimi edirəm də, gözəl xanımlar. Belə. Mən heç umac halvanı da çox qızartmıram. Yenə də deyirəm, mənim zonamda belə edir deyə mütləq mən belə etmək məcburiyyətində deyiləm. Bizim tərəfdə bəli, mənim anamda, rəhmət yanamda, bacılarım da qızardırlar, halvanı qızardırlar. Umac edirlər, özü dəndən qalır. Mən sevmirəm. Mən baldızlarımı bişirdiyini sevdim, bəyəndim. Onlar bu cür, mən bişirdiyim kimi rənginə ağ götürürlər. Yəni, aşağıda kimi tanıyıram, rəfqələrim falan. Gedirəm də, məclislərə gedirəm, belə görmüşəm, belə bəyənmişəm. Yəni, biz istəyimizə uyğun nəyəsə hazırlayırıq da, kimlərinsə bəyəndiyini uyğun hazırlamırıq ki. Sonra xiyaram bir fikir bildirəcəm. Bir xanım yazmışdı ki, vay, niyə belə almışsınız? İlk öncə gözəl xanımlar. Biz bir fikir bildirdiyimiz zaman, bu yəni mənim kanalım üçün keçərli deyirik, ümumiyyətlə, bu həyatda belədir. İnsan ilk növbədə yanlış anlaşılmasın deyə salam verər. Bir nəsə hazırlandığını görərsə əllərinizə sağlıq, ağızda da ilə yeyin, hələ ürəyinizdə, ürəyinizdə də. Heç olmasa bunlar deyilməlidir. Ondan sonra iradınız varsa iradınızı bildirin, yəni nə fikriniz varsa bildirin. Mən deyir, Şəmkirdən kisəsini 5 manat almışam. Kisədə də 10 kiloqram olur da ən az xanımlar. Deməli, bu 50 qəpiyə, 40 qəpiyə alıb da bu xiyarı düzdür. A, nə bahalmışsınız, mən Şəmkirdən belə almışam. İndi bu belə yazıb, hə? Mən buna nə yazmalıyım? Yazmalıyım ki, düz deyirsiniz. Elə mən deyil almışam, yalan deyirəm, belə almışam da. Ya bunu məmnun etmək üçün belə yazmalıyam. Ya da mən yazdım ki, xanım, bura Şəmkir deyil, axı, bura Bakıdır. Şəmkirdən, Şəkidən, nə bilim, haradan, rayonlardan gətirilər Bakıda satılır da. Bura Bakıdır, Şəmkir deyil və hər xiyarın da öz qiyməti var. Hər pomidorun öz qiyməti var, hər xiyarın öz qiyməti var, hər göyərtinin öz qiyməti var. Məsələn, biz gedirik göyərti 5 dəstəsi 1 manat alırıq, göyərti var 7 dəstəsi 1 manat. Axı, hamısı eyni deyil. Eyni deyil göyərtilərdə. Hər bir şeyin nə meyvə alırıq, nə alırıq, mütləq ki, elə bu 50 qəpikçə, bu digəri də 50 qəpikdə elə bir dünya yoxdur. Mən xanıma bunu yazdım, xanım gəldi ki, niyə belə tez agresivləşirsiniz? Mən də deyirəm, siz istədiyinizi yazanda mən onu normal qəbul edim. Mən də istədiyimi sizə cavab verəndə agresiv oluram. Mən agresiv deyiləm. Mən sizin ironiyanızı görürəm. Əslində, mən agresiv deyiləm. Və siz yazdı ki, xeyr, iç üzünü elə qoydu da ortaya. Xeyr, mənim deyir, Şəmkirdən aldığım xiyar elə sizinkindən də yaxşıdır, özdə xırdıydı. Dedim, baxın, sizin əsl üzünüz budur. Siz əslində məni yalancı durumuna düşünmək istəyirsiniz. Mən bunu bildiyim üçün özünü bir şey agresivləşirəm. Həm də mən agresivləşməmişəm, sadəcə normal olan cavab yazmışam ki, bura Şəmkir deyil, rayon deyil, bura Bakıdır. Rayondan Bakıya gətirildiyi üçün təbii ki, burada bax olacaq. Burada necə agresivliyə ola bilər? İkinci də ki, bəli, sizin hər birinizin yazdığı rəyi mən bilirəm hansı tərzdə yazılır. Elə xanım var ki, irad bildirir, mən ona çox normal cavab veririm. Çünki mən orada ironiyanı hiss etmirəm. Orada məni qıcıqlandıran bir şey hiss etmirəm. Həqiqətən, yəni irad olaraq yazdığını hiss edirəm. Deyir ki, elə mənim xiyarım sizinkindən də yaxşıdır. Yaxşıdır, lap yaxşı. Allah təala sizə hər şeyin yaxşısını yetirsin. Ayıb deyilmi? Deyirəm ki, heç olmasa bir salam verin, əllərinizə sağlıq, ağız dadı ilə yeyin, deyin, onun dalca deyin ki, Natıvan xala, Natıvan ana, baha deyir, Bakı olduğu üçün bahadır, bizdə ucuzdur, biz belə alırıq. Bax, bunu mən normal rəy qəbul edərdim. Deyir, mən deyir, bəyəm sənə deyir, salam vermək məcburiyyətindəyəm mi? Mən deyir, bəyəm sənə ağız dadı ilə yeyin demək məcburiyyətindəyəm mi? Siz ancaq tərif mi eşitmək istəyirsiniz? Görün, necə cılız insanlar var. Mən demirəm, mənə tərifdir.
bu tərif deyil. Bu sizin içinizi göstərir. Bu sizin necə bir niyyətdə olduğunuzu göstərir. Siz zaten bunu deməlisiniz. Bu sizin borcunuz. Bəli, məcbursunuz. Bir insana fikir bildirdiyiniz zaman pisliyinizi ortaya qoymamalısınız. Bəli, ağız dadıyla yeyin, sağlıqla yeyin, yorulmayasınız deməlisiniz. Ondan sonra bəli, tərif yazırsınız, tərif yazın, irad yazırsınız, irad yazın. Bəli, bunu demək məcburiyyətindəsiniz. O qədər mən əziyyətlə, zəhmətlə hazır, heç əziyyət zəhməti bir tərəfə qoyaq, xanımlar. Biz, yəni, mən şəxsən elə edə bilmərəm, elə fikir bildirə bilmərəm. Mən özüm-özümə nifrət edərəm ki, bəyən mən paxılanma, bəyən mən bu qədər düşüş insanamma, kimlərinsə qabağında sanki özümü alçaldıram. Mən birinci o insanın ağız dadı ilə yeyilməsini diliyərəm, həqiqətən, yorulmayasınız deyərəm. Ondan sonra iradım varsa, iradımı da bildirərəm. Görün, bu nə qədər içi pisdir ki, bütün içini ortaya qoyur. Mən deyirsə, salam vermək məcburiyyətindəyəm. Bəli. Mənim kanalıma daxil olmuşsunuzsa, mənim rəy bölməndə fikir bildirirsinizsə, bəli, həddinizi bilməlisiniz. Hörmətlə, izzətlə rəy yazmalısınız. Salam verməlisiniz. Hər hansı nəsə hazırlayırıq, ona uyğun bir cümlə bildirməlisiniz. Demirəm tərif. Ondan sonra fikrinizi bildirməlisiniz. Və ya mən məcburam sizin pis niyyətlə fikirlərinizi oxumaq məcburiyyətindəyəm. Götürdüm, təbii ki, onu blok etdim. Mən o insan lazım da deyil. Belə gözəl xanımlar, gəlin içimizi yaxşı tutaq, içimiz yaxşı olsun. Bilmərəm, bunlar düzəlməz. O deyir, quyuya su tökməklə də olmaz. Quyunun özündə su olmalıdır. Bunları tərbiyələndirmək olmaz, gözəl xanımlar. Özür istəyirəm. Biri gəlir, yazır ki, mənim pulum yoxdur, mən hazırlamıram, ancaq sizə, nə bilim, şirin ağızına yeyin. Doğru deyil bu cümlə, gözəl xanımlar. Bu doğru deyil. Heç zaman özünüzü düşürməyin. Mən necə kanallar görürəm, özünüz bilirsiniz də, necə səhifələr görürəm, TikTokda, Instagramda, necə yəni həm əmək görürəm, həm doğrudan gözəl işlər görürəm, həm də maddi cəhətdən, yəni maddiyyat var o videoda. Mən onu bəyənirəm. Təbii ki, mənim içim pisliklərlə dolu deyil. Mən ora gözəl sözlər yazıram. Əgər yaza bilmirəmsə, heç olsa pis sözlər də yazmayam. Mən heç zaman kiminsə rəy bölməsində videosunun altında gedib özümü düşürmərəm. Sən, mənim yoxdur, ala bilmirəm, sənim var belə. O zaman mən özüm-özümü düşürmüş oluram. Niyə? Mən bəyəm o video sahibindən əksik xanımamma. Mənim olmaya bilər. Amma mən özümü düşürmərəm. Etməyin xanımlar, özünüzü, qürurunuzu hər zaman yüksək tutun, yuxarı tutun. Bir xanım yazır ki, bu bunu satır. Gözəl xanımlar, əgər məni izləyirsinizsə, artıq bu ayın 28-də 4 il olacaq ki, mən bu kanalı işlədirəm. Düzdə 2019-dan açılır, amma mən işlətməmişəm. 2020-nin, deməli, sentyabr 28-də mən bu kanalı işlədirəm. 20-nin. 3 il tamam olacaq xanımla, 21, 22, 23, 3 ilim tamam olacaq. Düzdür, 4 ildə açılır, ancaq mən 3 ildə işlədirəm. Tam olaraq 3 ildə işlədirəm. Mən hər zamanda xanımlar yazırlar ki, məsəl üçün, mən İnstagrama şəxsiyyədə yazırlar ki, Natıvan ana, biz, nə bilim, bir balon əncir mürəbbəsi istəyirik, bir balon, nə bilim, sirşəbadımızdan istəyirik, falan istəyirik. Biri yazır ki, döşəyə çox gözəl sırıyırsınız, biz də istəyirik, nə bilim, harada 50 mata sırıtdıq, siz ondan yaxşı sırıyırsınız. Mən onlara deyirəm, kanalımda da hər zaman demişəm ki, mən bu işləri etmirəm. Xanımlar, əlimizin əməyi ilə, necə deyərlər, alnımızın təri ilə qazanc əldə etmək, yəni ayıb bir şey deyil. Sadəcə olaraq mənim səhhətim buna imkan vermir. Mən öz evimin işini zorla edirəm. Yəni, hər zamanda deyirəm, uşaqlarım heç sənir deyir, etməyin, etməm, biz maşetdən alarıq yəri falan filan. Mən məsələn, öz döşəyimi 2 günə sırıyıram, bəzən ilə 3 günə sırıyıram. Mən bunu, yəni, sifarişlə edə bilmərəm. Keşk edə bilsəydim. Keşkə mənim bu səhhətim ona imkan versəydi. Mən əgər bu işlərlə məşğul olsam, elə-elə özüm öz işimi reklam edərəm də. Necə ki, Home Life-a qoşulmuşam, artıq orada, belə deyək, qazanc əldə edirəm. Öz işimi reklam edirəm və sizləri də ora dəvət edirəm. Və necə ki, sizlərə indirim qiymətə sifariş etməyi də sizlərə təşrif edirəm. Çünki siz orada indirimli qiymətə məhsullar alacaqsınız. O aldığınız məhsullara görə mən öz adıma sifariş etdiyim üçün mənim üçün orada müəyyən qədər ballar olacaq. Təbii ki, tək sizə görə yox, özümə görə dedirəm bunu. Yəni, nəyi demək istəyirəm? Bunları mən açıq ehtiraf edirəm də. Yəni, mən burada pis bir işlə məşğul deyiləm ki, keşkə sağlamlığım imkan versəydi, mən qışlıq hazırlıqlar edib sifarişlər götürərdim. Yorğan döşək sifarişlər götürərdim. Mənim səhhətim bunu imkan vermir. Mən, yəni, belə deyək, güc bəlayla bunları edirəm.
Sizler videoda onu hazır formada görürsünüz. Halbuki mən onu 3 gün edirəm. Halbuki mən onu bütün gün səhərdən axşama edirəm. Yəni onları mən edə bilmirəm. Bunu 1000 dəfə, milyon dəfə mən bunu təkrar edirəm. Deyir ki, xanımlar bu bunu satır, yalandan deyir. Bunu bunlar bu qədər yeməz. Xanımlar siz bilmirəm uzun qış boyu bəs nə ilə qidalanırsınız? Nə yeyirsiniz? İndi İmkan daxilində edirik də. Xanımlar, inanın ki, o qədər şeyləri mən üzərindən xətt çəkirəm. Belə deyək, qənaət edirəm, mən qışlıq hazırlıqlarımı edirəm. Belə bizə göydən düşmüşdü. Biz də mən, belə deyək, tənha qadınam, belə yoldaşsız xanımam. Uşaqlarım da cavan uşaqlardırlar, böyük oğlum evlənib, öz ailəsi, öz uşağı var. Məsəl üçün, hər biri maaşı işləyən insanlardırlar. Biz necə edirik? Biz də nədən edirik? Rəhmətli anamın sözü olmasın. Boğazımızdan kəsib edirik, geyimimizdən kəsib edirik, gəzməyimizdən kəsib edirik. Yəni, imkanı olan insan onsuz da bunların hamısını edə bilir. İmkanı olmayan insan da özü üçün nəyi vacib bilir, onu edir. İnsan var gəzməyə daha yəni, vacib bilir özü üçün, daha lazımla bilir, onu edir. Hörmətlə qarşılayırıq. İnsan var qışlıq hazırlığın tədarük üçün daha lazımla bilir, onu edir. Amma hər birimiz əziyyət çəkirik, gözəl xanımlar. Yəni, mən bunları satsam, etiraf edirəm. Daha da sifariş götürərəm. Burada ayıb bir şey yoxdur ki. Bu da belə. Siz onda gəlin gedin mən bacılarımın hazırladıqlarına. Baxın, mən onların hamısını az hazırlayıram. Mənə elə gəlir ki, bu evdarlıqla bağlı bir şeydir. Mən belə başa düşürəm, evdarlıqla bağlı bir şeydir. Mənim anam da kasıbçılığına hər şey qışa tədarik görərdi. Qarışqa kimi qışa azüqə yığardı. Bacılarım da elədir. Yəni, imkanlı bacılarım da var, xanımlar. Ətrafımda olan imkanlı xanımlar da görürəm ki, bu xanımlıqla, evdarlıqla əlaqəli bir şeydir. Yəni, yoxluqla, varlıqla əlaqəli bir şeydir. İmkanlı xanımlar görürəm ki, qışlıq azüqələrini yığırlar. O, yəni, mən belə başa düşürəm. Kimsə inciməsin. Yəni, heç imkanı olmayanları nəzərdə tutmuram. Az da olsa, imkanı olan xanımlar. Yəni, bunları hazırlamırlarsa qışa, mən onu belə hesab edirəm ki, bu xanımda evdarlıq yoxdur, bu xanımda bilmirəm də, yəni hər kəsin öz fikri var, hər kəsin fikrini hörmətlə də qarşılayıram. İnsan var, onu lazımlı hesab eləmir, yəni o qidaları xeyirli hesab edəmir, zərərli hesab edir, onları da hörmətlə qarşılayıram, o ayrı. Ancaq axınan, ufınan, ah siz var edirsiniz, biz edə bilmirik, o doğru fikir deyil. İçimizi təmiz tutaq, vallahi billahi Allah taala hər kəsə ruzu yedirir. İnanın ki, bizim ruzumuz çox deyil. Sadəcə bizim ruzumuzda bərəkət var. Mən öz ailəmin ruzusunda bərəkət olduğunu görürəm. Bizim ruzumuz, yəni, çox deyil. Üç balam, bir mən. Yəni, müəyyən qədər qazanc əldə edirik. Çox deyil. Yəni, ətrafımızda olan insanlar var ki, qat-qat bizdən daha çox onların gəliri var. Ancaq bizimki onlardan bərəkətlidir. Ona görə də Allah təala bizə ruzu yetirsin, onunla yanaşır. Ruzudan da, daha çox ruzu yetirməkdən də önəmli bizə yetirdiyi o az ruzunu bərəkətli etməsini hər zaman Allahdan diləyək. Belə gözəl xanımlar, mən xanımlar tanıyıram ki, imkanı var, amma evinin bütün işlərini özü görür. Bu, yəni evdarlıqla bağlı bir şeydir. Mən düşünürəm, insanı da yəni, hər bir xəyal edirik. Düzdə deyir, hər zaman gerçəklər xəyallara üstün gəlir. Xəyallar önə keçsə də, xəyallar çox olsa da, amma hər zaman gerçəklər önə keçir. Gerçəklər qalib gəlir də, nə qədər xəyallar. Xəyallar gözəl olsa da, gerçəklər hər zaman önə keçir. Ancaq insanlıq da, yəni xəyal etməyən insan olmaz. Mən hərdən xəyal edirəm, mən, yəni Allah yetirərsəm, mən nə qədər yəni, imkanlı olaramsa, nə edərəmsə, mən hər zaman öz evimin təmizliyini özüm etməyi düşünürəm. Öz evimin qışlığını özüm etməyi düşünürəm. Öz evimin, belə deyək də, yorğan döşəyinin təmizliyini salmağını, belə deyək də, salmağını, sırmağını, günə verməyini, havaya verməyini, günəşə verməyini, havalandırmağı, bunlar hər bir şeyi özüm etməyi düşünürəm. Xəyallarımda belə onları özüm etməyi düşünürəm. Çünki mən elə gəlir ki, bu evdarlıqla bağlı bir şeydir. Ailəsinə bağlılıqla bir şeydir. Belə gözəl xanımlar. Belə. Bəzən xanımlar gəlir yazırlar ki, bunlar nədir, bunları niyə paylaşırsınız? Bəli, mən öz paylaşımlarımda bəyənmədiyim məqamlar da var. O Peyğəmbər Sallallahu hədis var, bilmirəm nə qədər yazdı. Xanımlar, əgər bugün yüklənməzsə videom, sabah yəqin ki, paylaşaram. Peyğəmbər Sallallahu hədis var ki, bədbəxt o insandır ki, öz səhvlərini görə bilmir. İnsan öz səhvini görürsə, bu xoşbəxtçilikdir. Çünki səhvi gördüyü zaman insan artıq özünü düzəldir. Təbii ki, mən öz videolarımda bəyənmədiyim məqamlarla olur. Mən təkrar-təkrar izləyirəm və bəyənmədiyim məqamlar olur. Halbuki mən hər bir
incəliyinə fikir verib videoları çəkirəm. Hər incəliyinə, hər detayına fikir verib, yəni belə deyək də, kısıtlı şəkildə, yəni sərhədli şəkildə video çəkənlərdən biriyəm, bəlkə də birincisiyəm. Mən hər zaman ancaq özümü və işlərimi göstərmişəm. Müəyyən məqamlarda oldu ki, toy, nişan göstərdim, nəvəm, gəlinim, amma onları mən heç özüm də bəyənmədim paylaşdığım zamanlar. Ona görə də bundan sonra göstərməyəcəm. Olar ildə, ayda, bir dəfə, nə zamansa, nəvəm biraz toppuşlaşar sizə, bəzən olar göstərir, ancaq göstərməyi düşünmürəm. Çünki burada işimizi göstərir, pis, yaxşı, bişirdiyimiz şirniyyatları, bişirdiyimiz yeməkləri, etdiyimiz qışlıq hazırlıqları, hər hansı bir təmizliyi. Məsəl üçün, burada söhbət edirəm, burada məsəl dinə də toxunduq, burada məsəl üçün insanlıqdan da danışdıq və yəni bacardığımız nədirsə bunları paylaşmağı düşünürəm. Təbii ki, məndə yəni bəyənmədiyim məqamlar var, öz paylaşımlarım da belə, ancaq onları düzəltməyə çalışıram. Bu da ki, mənə elə gəlir ki, o... Bir dəfə də bu misal çəkmişdim. Mənim kimya müəlliməm həmişə dərsdə deyərdi ki, sinifdə ya oxumayanlar yaxşı oxuyanlara çox pis nümunədirlər. Çünki rəqabət olmur o zaman. Yaxşı oxuyan da inkişaf elətdirə bilmir özünü. Düşünür ki, bu sinifdə ən yaxşı oxuyandır. Belə deyək, elə yerində sayır. Yəni irəlləmə olmur da. Bu əslində normal bir şeydir. Rəqabət olmadığı üçün bu insanda da o həvəs yaranmır, daha da güclənə bilmir. Mən düşünürəm ki, çox belə yersiz videolar çəkilir. Onların yəni mənfi tərəfi mənə də təsir edir. Mən də ara sıra bu cür şeylər paylaşdım və etiraf edirəm ki, bunlar düzgün deyil, heç özüm də bəyənmirəm. Belə. İnşallah ki, bəyənmədiyim o məqamları yenə də varsa, onları izlədikcə, gördükcə, yəni videolarımdan çıxaracağam. Belə xanımlar. İndi niyə göstəririk deyəndə ki, indi nəsə aldığımız məhsulu göstəririk, qiymətlərini sizə deyirik, sizi bilgiləndiririk, harada daha ucuzdur onu deyirik, nə bilim, harada işləyiriksə oradan sizə danışırıq, sizi də cəlb etmək istəyirik ki, siz də gəlin qazanc əldə edin. Xanım yazır ki, mənim pulum yoxdur, etmirəm. Pulun yoxdursa, ola bilsin, niyə işləmirsən, ay xanım? Ola bilsin, körpü uşaqlısan, evdən çıxa bilmirsən, məsələn, gedib işləyə bilmirsən. Bəs mən səni komandama çağırıram, niyə gəlib mənim komandama qoşulmursan? Mənim komandama qoşulan izləyicilər, az da olsa müəyyən qədər ilk aydan gəlir əldə etdilər. Demirəm milyonlar ayda müəyyən qədər də gəlir əldə etdilər. İnşallah ki, bir neçə aylara da maaşa çıxarlar. Niyə gəlib qoşulmursunuz? Gəlin qoşulun da. Bəs siz elə bilirsiniz, elə siz oturacaqsınız, göydən gələcək sizə. Xanımlar, inanın, mən gecə yatmıram, gündüz yatmıram, mən əziyyət çəkməyə razıyam, mən yuxusuz qalmağa razıyam, mən nə bilim, hər bir çətinliyə razıyam. Bəzən yorğun oluram, o mənim yuxusuzluğumdan irəli gəlir, o mənim telefonda çox danışmağımdan irəli gəlir. Bilirsiniz nə qədər xanımlar yazırlar, onları bilgiləndirmək məcburiyyətindəyəm. Elə olur ki, onlar boşuna olur, gəlmirlər, qeydiyyatdan keçmirlər, amma biz məcburuq onları bilgiləndirməyə. Elə bir bizim qanunumuz yoxdur ki, yox, mütləq qeydiyyatdan keçəcəksənsə mən səni bilgiləndirim. Bizim işimiz, borcumuz onları bilgiləndirmək, onlar əgər razıdırlarsa, onlar qani olunlarsa, gəlib qeydiyyatdan keçməlidirlər. Mən bütün bu yorğunçuluqlara sinə gəlirəm. Müəyyən qədər bu işin sonunda bir qazanc əldə etmək üçün. Kiməsə gedib yazmayın, mənim yoxumdur, sizin var. Xanımlar, özünüzü örgəşdirməyin kimlərdənsə nəsə istəməyə, kimlərinsə yanında boynu bükük olmağa. Mən ən yaxınımdan belə, ən yaxınım, doğumamdan belə nəsə istəmirəm və hər zaman Allaha dua edirəm ki, hər kəsə yetirir Allahım, ey aləmlərin Rəbbi, ey yerin göyün sahibi, ey rəhimlilərin rəhimlisi, hər kəsə yetirir, hər kəsə, qohuma, qonşuya, dosta, düşmənə, hər kəsə ruzi yetirir, ən sonda mənə yetirir, hamıya çox yetirir, ən az mənə yetirir, ən sonda mənə yetirir, ancaq mənim gözüm özümdə olsun, mən kiminsə qapısına gedib, kimdənsə nəsə almaq istəmirəm, kimdənsə nəsə istəmək istəmirəm, məni qoru, məni o möhtaclıqdan qoru, məni amanda saxla. Mən elə bir insanam, insan Allah-u Teala möhtac etməsin, ölüm dirim məsələsində insan gedər düşmən qapısına, insan gedər, nə bilim, bir qohum qapısına, hər şeyə görə qohum qapısına getməkmi olar? Mən bundan 1000 dəfə də artıq əziyyət çəkməyə razıyam, doğma bacımın qapısına gedib nəsə istəməyə razı deyiləm. Öz doğma balamdan nəsə istəməyə razı deyiləm. Qoy Allah-u Teala ən az mənə versin, ən son mənə versin.
Amma mən kimsəyə gedib deməyim mənə bunu al, onu al, onu al, bunu al. Qoy onlara daha çox versin. Mənə az versin. Mən azımdan hər kəs edərəm. Bunu Allahdan istəyək. Yoxsa özümüzü öyrəşdirməyək. Məsələn, bir xanım var, mən təmizlik məhsullarını paylaşmışam, yazıb ki, mən birini ancaq alıram, bunlardan mənə də ver. Bu nə qədər doğrudur? Mən yaşlı başlı insan, gecə yatmıram, gündüz yatmıram. Mən evim üçün məhsul alıram, gətirim sənə verəyim. Təmizlik məhsulundan yəni ötürü insan gedər ki, məsağız açar. Yəni, mən bu cür insanların ehtiyacı olduğunu düşünmürəm. Bu cür insanların təbiəti budur, bu cür insanların xislətləri budur. Bunlar üçün adiləşib insanlardan nəsə istəməyə. Mən, Allah uzaq etsin, o yəni məqama heç kimi salmasın, mən geyimləri boş suyun altında yuyaram, sərərəm, mən kimsədən gedib təmizlik vasitəsi istəmirəm. Yenə də deyirəm, belə böyük danışmıram, insan ölümdürüm məsələsində kimsə qapısına gedər. Ölüm qalım məsələsində kimisə qapısına gedər. Deyir, övlad insanı düşmən qapısına da aparar. Yəni, da baxır o hansı məsələlərdir də. O məsələlər üstündə mən gecə gündüz Allaha yalvarıram ki, məni kimsəyə möhtac etmə, kimsəni də mənə möhtac etmə. Nəyin ki, namərdə, bizim mərdə belə möhtac etmə. Yəni, belə dualar edək Allah üçün və çalışaq. O çalışdığımızın müqabilində, mən deyirəm, ay Allah, mən 1000 dəfə də bundan artıq əziyyət çəkməyə yuxusuz qalmağa razıyam. Məni kimsənin qapısına, mənəviyyatı məndən aşağı olan insanların qapısına nə olar məni möhtac buraxma? Mənəviyyatı bizdən aşağı olan insanlara bizi möhtac buraxma Allahım. O günü göstərmə bizə. Mən Allahdan var, dövlət, milyon, qızıl, bariyan, mal, mülk istəmirəm. Heç bir şey istəmirəm. Mən sadəcə mənəviyyatı özümdən aşağı olan insanlara məni möhtac buraxma. Mən bunu Allahdan istəyirəm. Yəni, Allah Taala da bizim niyyətimizə baxır, bizə yetirir də. Gözəl xanım, evinizdə oturmuş, hər halda oturmuşsunuz, işləmirsiniz. Bəs gəlin mənim komandama qoşulunda. Görünə qədər mən sizə yollar açıram. Deyirəm, gəlin komandama qoşulun, sizə öyrədim. WhatsApp-ınızda paylaşın, bir qonşunuz bir şey istəyər, bir qonunuz bir şey istəyər. Onların sifarişi ilə aktivliyinizi orada qoyub saxlamış olarsınız. Yəni, öz pulunuzla yox, o insanların sifariş etdiyi ilə 35 manatı, yəni məhsul sifariş etmiş olursunuz və aktivliyinizi qoruyursunuz. Beləliklə də bir neçə aya müəyyən qədər qazanclara çıxa bilirsiniz. Biz siz nə istəyirsiniz onda? Mən gecə yatmayım, gündüz yatmayım, mənim özümüz zobum var, çox mənim səhhətimdə problemlərim var, mənim boğazım tutulur, danışa bilmirəm, mənim, nə bilim, mən artıq gözüm görmür, xanımlar, inanırsınız, artıq görmürəm mən. Mən sifariş edim, sizə verəyim, niyə verim ki, xanım? Mən əvvəla bir məsəl var, deyir məscidin içi, sonra çölü. Peyğəmbər sallallahudan hədisdə var. Hər birimiz birinci qonşumuza, qohumumuza, yəni biz iş adamı deyilik ki, bizə hər müraciət edən insana biz əl tuta bilək. Biz hər birimiz, yəni bu cür kasıb insanlar, hər birimiz ətrafımızda olan insanlara mütləq ki var. Ətrafımızda, yəni özümüzdən də maddi cəhətdən aşağıda olan insanlar mütləq ki var, sıxıntı içində olan insanlar mütləq ki var. Birinci, həmin o insanlara biz yardım edirik. Əgər artıqdırsa, ondan sonra bəli, kənarlara da etməyə başlayırıq. Bəzən mən, məsəl üçün, elə bir məkanda, elə bir getdiyim yerdə, elə bir insanla qarşılaşıram, məni ikna edə bilir. Sözləri ilə yox, görünüşü ilə baxıram, ikna ola bilirəm ki, bu insanın həqiqətən ehtiyacı var. Mən son çörək pulumu həmin insana verirəm. Yəni, bunlar da olur. Ancaq incimin, kimsə məndən nəsə istəyirsəm, o insana vermirəm. Belə gözəl xanımlar, çox danışdım. Amma məncə, yəni, bu etdiyim söhbətlərdə də bir, yəni, faydalı tərəflər var, ibrətamiz tərəflər var. Videolarımda, məsələn, çox söhbətə vaxt ayıra bilmirəm. Ona görə ara-ara belə söhbətlər etmək də, yəni, əslində lazımdır. İnşallah düşünürəm, bugün 5-ci gündür. Hər 5-ci gün sizlərlə belə söhbət edim. Belə gözəl xanımlar, hər birini öpürəm, Allah amanında qalın, Allah əmanət olun, gəlin çalışaq, gəlin vuruşaq, əziyyət çəkək, zəhmət çəkək, mütləq ki, o əziyyətin, zəhmətin arxasında bir şey var, mütləq ki. Bu qədər ətrafımızda pis insanlar var, o pis insanlar, rastlaşdığımız o bizə nankor olan insanlar, bizi yolda qoyan insanlar, bizi tək buraxan insanlar, heç mi sizə kömək olmur ki, ayaqlarınız üzərində durasınız, gözəl xanımlar? Hələlik, hər birinizi öpürəm.